Ermənistan tərəfinə xəbərdarlıq edirik ki, Ermənistan ərazisindən Azərbaycana mülki şəxslərə və obyektlərə hücumlar dayandırılmadığı halda atəşi həyata keçirən legitim hərbi hədəflərə qarşı adekvat tədbirlər görüləcək. Bunu Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Onun sözlərinə görə, Ermənistan qoşunları təmas xəttində itkilərini gizlətmək üçün Photoshop və digər vasitələrlə saxta məlumatlar hazırlayır və yayır. Bizim mülki insanlarla işimiz yoxdur. Ermənistan məqsəd yönlü şəkildə mülki insanları hədəfə çevirməyə çalışır deyə Hikmət Hacıyev əlavə edib. Ermənistan tərəfindən raket texnologiyasının tətbiqi həyata keçirilməkdədir. Bu raketlər Ermənistanın öz ərazisindən Azərbaycana atılır. Və bunun biz xəbərdar etmişdik artıq Ermənistanı ki, Ermənistanın öz ərazisindən Azərbaycanın mülki obyektlərinə qarşı və mülki insanlarına qarşı raket hücumunun həyata keçirilməsi Ermənistanın bilavasitə məsuliyyətindədir və Ermənistan bununla beynəlxalq humanitar hüququ Cenevrə konvensiyalarını göbut şəkildə pozmaqla münaqişənin miqyasını və coğrafiyasını genişləndirməyə və növbəti siyasi hərbi təxribatlar törətməyə çalışır. Bir daha da xəbərdar edirik ki, Ermənistan Respublikası tərəfindən Azərbaycanın mülki obyektlərinə qarşı açılan bu hücumların qarşısında Azərbaycan Respublikası tərəfindən özünün cavab hüququndan istifadə edərək öz vətəndaşlarının təhlükəsini təmin etmək üçün Ermənistan ərazisində olan və Azərbaycana atəş açan legitim hərbi hədəflərə qarşı zərri tədbirlər görüləcəkdir. Və bunun da məsuliyyəti tam şəkildə Ermənistan Respublikasının üzərinə düşür.